Oktay Şirəlimin özü, əgər öz ölkə səhiyyəsinə inanırsa, niyə görə bütün gün Avropada, İsveçrədədir? Gəlsin Azərbaycanda maruz olsun da, özünü öz həkimlərinə həval eləsin. Atatürk necə ölənə qədər öz həkimlərini özünə həval elədi? Bir neçə gün bundan öncə mətbuatda jurnalist Teymur Kərimovun barəsində 2018-ci ilin avqustunda yol patrul xidməti əməkdaşlarını videoya çəkdiyinə görə cinayət işi açılması və onun məhkəməyə verilməsi barədə xəbər yayıldı. Bu məsələdən xəbərsiz olan jurnalist Nəsimi rayon məhkəməsinə müraciət etdiyində məlum olub ki, sən demə onu məhkəməyə dövlət yol polisi deyil, Səhiyyə Naziri Oxtay Şirəliyev verib. Səbəbi isə onun Səhiyyə Nazirliyi önündə keçirdiyi aksiya zamanı Oxtay Şirəliyev haqqında dediyi sözlər göstərilir. Ayın 10-da saat 7 tamamda çox maraqlı bir məhkəmə prosesi keçiriləcək Azərbaycanda və Səhiyyə Naziri məni verib məhkəməyə. Öncə belə bir informasiya gəldi ki, yol polisi verib, sonra gəldik, burada məlum oldu ki, yox, sən demə Səhiyyə Nazirliyi veribdir. Səhiyyə Nazirliyi verib mənim məhkəməyə və 147.2-ci maddəsində böhtan və ağır nəticələrə səbəb olduqda maddəsindən mənim məhkəməyə veriblər. Güman edirəm ki, bax burada başlıqlar yazıblar, mən bəzi tezislərə toxunmaq istəyirəm. Burada yazıblar ki, bu kanal 13-də belə informasiya gedib ki, vodka içib yatıb Səhiyyə Naziri. Mən belə deyək, kəndimdən, yəni özümdən bilə bilməzdim ki, Oxtay Şirəliyev vodka içir, ya içmir. Mən də bütün Azərbaycan xalqı bildiyi kimi və hardan öyrəndiyi kimi mən də Azərbaycan mətbuatından oxumuşam bunu və ona görə ona nəzərən bunu bildirmişəm. O ki, qaldı, adam öldürür, qanun üstündə 2 gündən bir, 3 gündən bir, 5 gündən bir adam ölür, 2 adam ölür. Bütün dünyada belədir. Rüşvətlə bağlı, demişəmsə, qanun üstüdür, Respublika Klinik Xəstəxanasının dializ şöbəsidir. Yəni, mən belə deyək, 2 yerdən əziyyət çəkirəm deyək, 2 yerdən xəstəm var deyək. Anam həm onkoloji xəstədir, həm də dializ xəstəsidir. Hər ikisində rüşvətin olduğunu yazmışam, bunu da prokurorluğa bildirmişəm. Hətta mənim əlimdə videoda var. Həkimlərlə söhbət edəndə çəkmişəm. Orada həkimlər qanın satılmağını və bir də bu qan verilən prosesdə məndən rüşvət aldığını boyunlanırlar. Həkim də onların üstündə qışqırır. Onu da təqdim edəcəm və məhkəməyə də təqdim edəcəm. Qan üstündən, tibb bazılarından tutmuş, belə deyək, otaqda paltar verilən, pastel verilən adama qədər çağırsalar, mən onlara məhkəmədə sübut edirəm ki, onlar pulalıqdır. Keçək dərmanların verilməməsinə bağlı. Anamın kağızlarını əgər məhkəmə istəsə oradan, orada hansı dərmanların verilməməyi, nə qədər dərman alınmamağı mən sübut edirəm. Və bir də belə deyək, mənim 4 dənə dədəmin danası var idi, onu satdıq, yedizdirdik bu səhiyyə sisteminə. Onu da sübut edirəm ki, 4 dananı satmışıq, burada hara gedibdir, hansı dərmanları almışıq. Məndə o dərmanların qutuları durur, anama verdiyimiz dərmanların və o qutuları da mən məhkəməyə gətirəcəm və oradan verilən kağızlar ki var, məhkəmədən ki o kağızlara ki yazılır anama nə dərmanlar verdir, onları da hamısını tələb edəcəm ki gəlsin, görə anama hansı dərmanlar verilir. O ki qaldı bitdi, pambıqdı, spirtdi, bunları da düz demişəm, hamısını orada elə qan üstündə də elə götürək Respublika Klinik Xəstəxanasının dializ şöbəsində də almışam, özüm almışam, gətirmişəm. Yəni, bir növ belə deysək, mən nə demişəmsə düz demişəm, mən nə demişəmsə bundan zərrə qədər damcıda qaçmıram, mən nə demişəmsə hamısını haradansa bilib demişəm, bəzisini oxuyub demişəm, bəzisini də özüm gözlərimlə gördüyümü demişəm. Yəni, verdiyim, mən dəli deyiləm ki, mən duram paltarımı satışa çıxardan və yaxud da etiraz ilə. Mənim anam fevral ayından əziyyət çəkir, elə fevralda çıxıb aksiyel yardımda. Mənim pulum qutardı deyə, tükəndi deyə, mən artıq tükəndim, mənim ailəm tükəndi deyə mən çıxdım ora, mən kevimdən çıxmadım. 4000 pul var idi, 4000 pul gedəndən sonra mən çıxdım ki, da buna dur demək lazımdır, dur demək lazımdır. O ki, qaldı reaktivin olmağına bağlı, burada yazıb ki, reaktiv zaten hər şey təmin olunur. Qardaşım, mən dəli deyiləm. Həftənin 5-ci günü, geçsinlər, həmən xəstəxananın kitabçasını gətirsinlər, həkimdə olan kitabçasını. Həftənin 5-ci, 6-cı bazar günü hansı xəstəyə trombosit düzəldilib, çıxarsınlar ortaya ki, bəli, bu xəstəyə düzəldilib trombosit və trombosit vurulubdur. Mən faktı deyirəm. Səhiyyə orada həmən yerdə reaktiv olmadığına görə mən getdim etiraz eləməyə. Çünki mənim 500 manat pulum yox idi geri trombosit alam anama vurduram. Ki getdim ki, nəyə görə Oxtay Şirəliyev bu reaktivi vermir xəstəxanalara. Məsələ bundan ibarətdir ki, hər kəsi, yəni mən belə deyək, bununla məni sustura bilməyəcəksiniz. Mən burada, bax bu gördüyümüz kağızdakı ittiham qaydasının heç birinə razı deyiləm və biz bu ittihamın ləğv olunmasından bağlı
birinci məktub verəcəyik bura. Etiraz belə etiraz edəcəyik. İkinci olaraq da lap belə qəbul olunarsa, mən bununla bağlı kifayət qədərində olan sübutları, video sübutları, saytların yazdığı sübutları mən təqdim etməyə hazıram. Və əlavə olaraq da müəyyən ki, deyəcəklər, tutaq ki, elə bir şeylər deyirsən ki, bu sən düz deməmsən. Bir düşünün, məhkəmənin hakimin anası var, polisin anası var, həkimin anası var, Oqtay Şirəliyevin də özünün anası var. Oqtay Şirəliyev ana xəstələnəndə Azərbaycan həkimi etibar edir. Gör Azərbaycan səhiyyəsi, Azərbaycan səhiyyəsində vəziyyətə yerədir. Teymur Kərimov deyir ki, əgər Səhiyyə Naziri Oqtay Şirəliyev öz yerli həkimlərimizə güvənirsə, nəyə görə öz müalicəsini xaricdə alır? Jurnalist ümid edir ki, məhkəmə bu məsələni ədalətli araşdıracaq və əlindəki sübutları üstəgəl ailə vəziyyətini nəzərə alaraq ədalətli qərar qəbul edəcək. Oqtay Şirəliyevin özü, əgər öz ölkə səhiyyəsinə inanırsa, nəyə görə bütün gün Avropada, Sveçrədədir? Gəlsin Azərbaycanda müalicə olsun da, özünü öz həkimlərinə həval eləsin. Atatürk necə? Ölənə qədər öz həkimlərini özünə həval elədi. Can verənə qədər. Məhkəmədən ədalətli qərar gözləyirsiniz. Güman eləyirəm ki, məhkəmə də bu məsələləri nəzər salacaq. Mənim anamın xəstə olmağını, az yaşlı üç övladımın olmağını, anamın hər iki xəstəlikdən əziyyət çəkməyini, birinci qrup əlil olmağını nəzərə alıb, yəqin ki, ədalətli baxacaq. Həm də belə deyək, mən istəyirəm ki, yəni ən azından ədalətli olmasa belə, ən azından araşdırma ilə aparsın işi. Qoy hər şey sübut olunsun ki, Azərbaycan səhiyyəsində vəziyyət nə yerdədir. Xəstəxanalardan həkimləri, onların tibb personalını çağırsın, qan üstündən, ondan sonra Respublika Klinik Xəstəxanasından çağırsın, mən onlara məhkəmədə bir sübut edəcəm ki, kimə nə vermişəm, nə eləmişəm. Hamısına verilibdir, qardaş. Verilib, pastel verilərindən tutmuş, canım sadəsi iynə vurana qədər. Hamısına pul verilib, pulsuz insan isə verilib sənə. Üzr istəyirəm. Üzr istəyirəm, heç adamın üzünə də tükürmürlər. Mənim anam xəstədir, yatır, bax gəlibdir. Xanım deyir ki, gəlin bura, gəlin. Pul alınmır deyir, amma alınır. Mən özüm deyirəm. Məhkəmədən çıxır, məhkəmədən çıxır. Bilmirəm, nə məsələdirsə mən deyənmərəm, deyir ki, bitsiyəm. İndi onun tibbisi olub olmadığını mən deyənmərəm, deyir, rüşvət alınmır. Amma mən faktı deyirəm ki, özüm əlimlə vermişəm. İstəyirsə xəstələrini, qohumlarını çağırsa. Bax, gələ deyirəm, ölkə vətəndaşları, səhiyyədən əziyyət çəkən insanlar, ayın 10-u, ayın 7-si saat 10-da, üzr istəyirəm. Ayın 7-si saat 10-da gəlsinlər məhkəməyə, o məhkəmənin özünə desinlər ki, biz pul deyirik. Azərbaycan səhiyyəsi korrupsiya faktlarından doludur, bu danılmazdır. Yəni, bunu hakim də bilir, bunu adi insan da bilir, məmur da bilir. Burada haqlısan, təbii ki. Mən haqlı olduğumu bilirəm, yəni mən cimdən verdiyimi bilirəm. Mən verməsəm, mənə pulum qutarmasaydı, mən dəli deyildim. Ya mən imkanlı adam olsaydı, pulum olsaydı sözün açığı, mən anam üçün onu xəşləyərdim. Belə, canımsa, anam üçün mən, belə deyək, bütün orqanımı deyək, evimi deyək, maşınımı deyək, hər şeyi satmağa hazıram. Amma sadəcə, məsələ budur ki, mən bilərəm ki, mənim anam xarici bir təşkilatda yatır, xarici bir, belə deyək, səhiyyədə müalicə alınır və üstə gələk də, mənim anam əlavə olaraq hansısa bir özəl xəstəxanada yatır, mən onu verərdim. O pulu mən verərdim, problem yox idi. Bez problemsiz mən o pulu verməyə hazır idi, bilərdim ki, özəldir. Amma dövlətdə mən nəyə görə pul verməliyəm. Bəli, siz danışın da xanım, haranı təmsil edirsiniz, siz kimsiniz? Tibb bacısısınız, 450 manat alır. Yox, almır. 180-200 manat arası alır. Xeyr, biz sığurtayıq. Nə həkimlər mənə pul alanda deyirlər ki, biz pul almırıq. Siz çərdənsiniz. Mən Kəlbəcərdəyəm. Anam onkoloji xəstədir. Mən dəli deyiləm. Harada yatır? Anam qan üstündə. Burada? Hə. Bakı sığurta deyilir, oranda. Bakı sığurta nədir? Siz özəldə işləyirsiniz. Siz Mincəsevirdə işləyirsiniz, yəni vaxtda. Ağdaşda bəli, düz deyir. Tibbi sığorta var, düz deyir. Pilot layihədir. Bəli, pilot layihədir, amma Bakıda pilot layihə yoxdur. Hə, bu xanımın hardasa dediyində müəyyən qədər həqiqət var. Çünki orada pilot layihələr var. Mingəçevirlə Ağdaşda pilot layihə var və onlar belə deyək, ümumi danışmaya xəstələr sığorta ilə. Hə, ümumi danışmaya əsas vermir. Təbii ki, xanımın dediyi ümumi deyil. Bütün Azərbaycan üzrə deyil.
Hə, yəni o rayonlar ola bilər, çünki orada sığorta var. Sığortada pulu verdiyinə görə ola bilsin ki, orada bu xanımın dediyi vəziyyət düzgündür. Bəlkə də mən onu deyə bilmərəm, deyə bilmərəm. Siz özünüzə bir tipirlik eləmək istəyirsiniz. Hə, xanım şeylərinizdən yəni bağlanıram. Təşəkkür edirəm hər kəsə. Təşəkkür edirəm hər kəsə. Məni izlədiyinizə görə sağ vermək istəyirəm mən sizə. Bax, son zamanlar millət vəkili Fazil Mustafa da sizin fikirlərə bənzər fikirlər söyləyir səhiyyə sahəsi haqqında, səhiyyə sahəsinin onun neqativ faktorları haqqında öz fikirlərini səsləndirir çəkinmədə. Sizcə nəyə görə Səhiyyə Nazirliyi onun bu fikrinə iradlandığını bildirmir, onun bu fikirlərinin böhtan xarakterli olduğunu düşünmür və onu nəticə etibarı məhkəməyə vermir? Sizcə bu qərəzi münasibət deyilmi bir Azərbaycan Respublikası vətəndaşına? Bilirsiniz nətərdir, o millət vəkilidir, onun yəqin əlaqələri genişdir. Mən yetim nə var, yetim öldürməyə nə var ki, yetimi dağıtmağa nə var ki, yetimi söyməyə nə var ki, mən yetim bir adamam. Mənim nəyim var ki, bir Məmməd Həsirəm, bir Nəsirəm. 4000 manatda səhiyyə pul paylamışam. Mənim nəyim qalıb ki? 4 dənə danam malı satmışam. Mənim nəyim var ki, mənə neyniyə? Təbii ki, onların ona gücləri çatmaz. Nəinki o söhbət, hətta belə deyim də, internet mediasının üzərindən Azərbaycan həkimlərinin rüşvət haqqı aldığı haqqında kifayət qədər videolar var. Elə Oqtay Şirəliyev otursun YouTube-a, yazsın ki, səhiyyədə rüşvət deyə bir başlıq yazsın, kifayət qədər videolar çıxacaq qarşısına və bu da bəs edir. Ayın 7-si saat 10-da hər kəs dəvət edirəm məhkəməyə, xəstələri, xəstə valideynlərin hamısı dəvət edirəm, gəlsinlər, burada vəziyyətində olduğunu özləri deyirsinlər. Təşəkkür edirəm, sağ ol. Sevinç. Allah korrupsiya faxı bölgədə korrupsiya olmuş. Biz 4 nəfər Qardaş, mənim verirəm məhkəməyə, səhən alsın. Mən də qardaş, sən kimi verirəm? Ulan, bağlı fikrimi bitirəm. Burada icazə var. Səhəni hüquq var. 96-cı maddə var konstitusiyada. Məlumat almaq hüququmuz var. İctimai şəxsiz və ictimai işləşdirirsiniz. Ona görə də bu informasiya haqqında qanunda yazılıbdır.